Dünya Memarlıq İncisi UNESCO'nun mədəni irs siyahısına daxil edilən Şəki Xan Sarayının ərazisinə giriş bərpa edilib. Pandemiya ilə əlaqədar 2 aylıq fasilə zamanı bu tarixi memarlıq abidəsinin ərazisində də mütəmadi sanitar epidemioloji tədbirlər görülüb. Fəaliyyəti bərpa olunan təkcə Xan Sarayı deyil, həmçinin qoruq ərazisindəki digər muzey və tarixi məkanlar sənətkarlıq emalatxanalarıdır. Dünya Memarlıq İncisini karantin rejimindən sonra ilk görənlərdən biri də əməkdaşımız Rasim İslamov olub. Azərbaycan tarix və mədəniyyətində özünə məsul ilə seçilən Şəkidə yerli və xarici turistlərin ən çox üz tutduğu məkanlardan biri Yuxarı Baş Milli Dövlət Tarix Memarlıq Qoruğu və Xan Sarayıdır. 2 aylıq fasilədən sonra bugün nəhayət Xan Sarayı yenidən öz qapılarını onu ziyarət edənlər üçün açılır. İlk gün olmasına baxmayaraq, buranı ziyarət edən yerli sakinlər az deyil. Ailəvi gələnlərə də rast gəlmək olur. İşimlə bağlı bütün rayonları gəzirəm gəzməyinə. Ama Şəkini gəzməyə az vaxtım olur. Bugün iş günü olmadığı üçün istirahat günüdür. Gəlmişəm, ailəmi də götürüb gəzməyə gəlmişəm. Xan Sarayını gəzmişəm. Tarixi abidələri gəzirəm. Balakən şəhər sakini Minarə Qarayev isə nəvəsi ilə tarixi məkanları ziyarət etməyi çox sevir. Balakəndən gəlmişəm, nəvəm gilə qonaq gəlmişəm. Nəvəm məni gəzməyə gətiribdi. Xan Sarayını gəzmişik. Hər yeri gəzib xoşumuza gəlibdi. Dövlət Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadə ITV xəbərə bildirdi ki, Xan Sarayı ilə yanaşı Kiş Alban məbədi də bugündən ziyarətçiləri qəbul edəcək. May ayının 18-dən isə Yanardağ və Atəşgah turizm məkanlarının fəaliyyətini bərpa etməsi nəzərdə tutulur. Rasim İslamov, Bəxtər Atayev, ITV xəbər, Şəki.